Ölkənin bir sıra şəhər və rayonlarında olduğu kimi Gəncədə də Dövlət İmtahan Mərkəzi tərəfindən ali təhsil müəssisələrinə 1-ci və 4-cü ixtisas qrupları üzrə 2-ci cəhd qəbul imtahanı keçirilib. Nizami yurdunda imtahan 6 binada baş tutub. Proses 6 ümumi rəhbər, 19 imtahan rəhbəri və 137 zal nəzarətçisi cəlb olunub. Ümumilikdə söz gedən ixtisas qrupları üzrə Gəncədəki imtahanda 1444 abituriyent qeydiyyatdan keçib, 30-dan çox şəxs imtahanda iştirak etməyib. Buraxılış rejimi normal həyata keçdi. Binada ümumilikdə 246 nəfər siyahı üzrə iştirak etməli idi. Onlardan 6 nəfər cəmi iştirak eləmir. Buraxılış rejimi vaxtı heç bir negatif hal aşkarlanmayıb. İmtihan gedişi prosesində də heç bir negatif hala rast gəlməyib. Tam təlimata uyğun imtihan davam edib və bitmişdi. Keçirmiş imtihan deməli 1 və 4-cü qruplar üzrə qəbul imtihanıdır və İkinci dəfə, ikinci şans imtihanıdır. Bu da abituriyentlərə imkan yaradır ki, öz biliklərini təkrar bir daha yoxlasınlar və onlar üçün yaradılmış bu şansdan istifadə eləsinlər. Qəbul imtihanlarında ölkə üzrə 9 nəfərdə mobil telefon aşkarlandığı üçün imtihandan xaric olunub. Həmin abituriyentlərin birinci cəhd imtihanında topladıqları nəticələr də ləğv olunur. Onlar qayda pozduğu üçün müsabiqə mərhələsinə buraxılmayacaqlar.